Love, nature! havanın soyuq və şaxtalı olmasına baxmayaraq Azərbaycanın Qarabağ iqtisadi rayonunda faydalı yataqların qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası 46 gündür davam edir. Gənc aktivistlər gün ərzində olduğu kimi yüksək fəallıq göstərdilər. 2022-ci il dekabrın 12-sində səhr saatlarından başlayan aksiya ötən gecə boyu da davam edib. Təhlükəsizlik qaydalarına yüksək səviyyədə əməl oluna toplanış yerində gecə boyu da heç bir insident baş verməyib. Həmişə olduğu kimi açıçılar bu səhri də Azərbaycanın dövlət himninin səsləndirilməsi ilə açıblar. Daha sonra vətənpərvərlik ruhunda mahnılar ifa ediblər. Eyni zamanda ekofəallar yolun hər iki tərəfində hərəkətə maneə törətmədən üzərində Azərbaycan, rus və ingilis dillərində yazılmış plakatlar qaldırıb şüarlar səsləndirirlər. Aksiya iştirakçılarının tələbləri ilk gündən olduğu kimi dəyişməz olaraq qalır. Belə ki, ekofəallar və gənc könüllər Azərbaycan oyaqdır, sərvətinə dayaqdır. Azərbaycan vahid dil sərvətinə sahibdir. Ekoloji cinayətə son. Stop ekoterror şarları səsləndirirlər. <Sessizlik>